Ağac gündəlik həyatımızın bir hissəsinə çevrilib. Demək olar ki, hər birimizin ən azı gündə bir neçə saatı tıxaclarda keçir. Vaxt itkisi və əsəb pozuntusu bir kənara, tıxaclar maşınlarımızın da ömrünü azaldır. Təcrübəsiz sürücülər yağmurlu havalarda çalışsınlar ki, avtomobildən istifadə etməsinlər, ictimai nəqliyyatdan istifadə etsinlər. Avtomobilləri köhnə olan vətəndaşlarımız da həmçinin çalışsınlar ki, tıxac olan dövrlərdə yollara çıxmasınlar. Çünki iri köhnə olan avtomobillərin, nasaz avtomobillərin tıxac zamanı xarab olma ehtimalı daha çoxdur. Avtomobil tıxacda olarkən mühərrik boş yerə yağ və yanacaq istifadə edir. Qaz paylama mexanizminin qayışı, zənciri sıradan çıxır. Ekspert İldəniz Cəfərov tıxacları avtomobillərin düşməni hesab edir. Tıxacda qalan avtomobilin resursu da tıxaclarda az qalan avtomobillərin resursundan daha az olur. Bu deməkdir ki, ehtiyat hissələrdə həmçinin daha tez sıradan çıxır və uzun müddət saatlarda tıxacda qalmaq avtomobillərdə elə problemlər, nasazlıqlar yaradır ki, həmin avtomobil sahibini daha çox xərcə, ziyana sala bilir. Sovet istehsalı olan avtomobillərdə müəyyən qədər qızmalar baş verə bilər. Çünki maşının sürəti aşağı olur, üstəlik tez-tez dayanır, sonra hərəkət edir. İlk növbədə tıxacda çox qalan avtomobilin soyutma sistemində problem yaşanır və bu mühərrikin temperaturunun həddən artıq qızmasına gətirib çıxarır. Tıxacda qalan avtomobilin generatoru da bir müddətdən sonra çalışmaya bilər, xarab ola bilər. Ən böyük zərbə burada həmçinin avtomobilin əyləc sisteminə dəyir. Mexaniki sürətlər qutusu olan maşınlarda tıxaclar daha çox problem yaradır. Odur ki, avtomobili qorumağın yeganə üsulu qəribə səslənsə də tıxaca düşməməkdir. Bunun üçün isə alternativ yollardan istifadə etmək tövsiyə olunur. Nərmin Səfərli, Əli Ələkbərov, ATV Səhər.